Sabahınız xeyir olsun. Bugün siqaret və onun fəsadlarından danışacağıq. Müasir dövrümüzdə bəşəriyyətin ən ciddi problemlərindən biri tütündür. Tütün haqqında onun fəsadlarından nə qədər də danışsaq, təəssüflər olsun ki, bugün ondan istifadə edən insanların sayı çoxalmaqda davam edir. Dünyanın bir çox ölkələrində olduğu kimi bugün Azərbaycanda da tütünlə mübarizə geniş şəkildə aparılır. Elə biz də onun ziyanlarından danışmaq üçün qonaq dəvət eləmişik. Qonağımız isə pulmonoloq Eldar Zeynalovdur. Sabahınız xeyir olsun, həkim. Xoş gördük. Xoş gördük. Siqaret ümumiyyətlə günümüzün ən aktual və problemli mövzularından biridir. İnsan həm sağlamlığına zərər vurur, həm də maddiyə olaraq öz ailəsinə, öz büdcəsinə ziyan vurur. Nəinki öz sağlamlığına və öz büdcəsinə, hətta ətrafı öz ailəsinə və ətrafındakı cəmiyyətə ziyan vurur. Ona görə siqaret haqqında geniş mövzu ayırdığınıza görə sizə əvvəlcədən təşəkkür edirəm və vaxtaşırı həqiqətən də cəmiyyətin biliyinin artırılmasına yönələn informativ proqramlar daha da çoxaldılmalıdır. Siqaret bildiyimiz kimi tütün bitkisinin qurudulmuş yarpaqlarından hazırlanır və siqaret tüstüsündə, tüstü şəklində qəbul olunduğu üçün siqaret tüstüsünün tərkibi zərərli maddələrlə çox zəngindir. Müəyyən ədəbiyyatlara əsaslanaraq bəzi ədəbiyyatlarda 4000, hətta Rusiya ədəbiyyatlarında 5000-dən artıq siqaret tüstüsündə kimyəvi birləşmələrin olduğu, maddələrlə zəngin olduğu bildirilir. Həmin maddələr haqqında çalışdıqca informasiya verəcəm və həmin maddələrin bir-bir orqanizma hansı təsir göstərdiyini, hansı xəstəliklərini, hansı fəsadlar yaratdığını çalışdıqca informasiya verməyə çalışacaq. Siqaret marketingində əsasən 3 maddənin tərkibi yazılır. Orada birinci növbədə nikotin və nikotinin miqdarı göstərilir. İkinci, qətran və karbon monoksid və yaxud karbon ikioksid. Ona el arasında dəm qazı da deyirlər. Yəni, 3 maddə ilə təsvir olunur. Yalnız siqaretin marketingində ümumdünya belə marketingində haradasa bəlkə də yaza bilməmək məsələsi də ola bilər və yaxud da ki, satış marketinginin bəlkə də qanunu odur. Yəni, o zərərli maddələrin çoxunu gizlədirlər, siqaretin üzərində yazmırlar. Və onu, bütün zərərli maddələri qətran adı altında birləşdiriblər. Həmin qətran haqqında da məlumat verəcəyəm. İlkin olaraq, nikotinin haqqında bir az məlumat vermək istəyərdim. Təmiz, saflaşdırılmış nikotin heç bir tibbi məqsədlərlə istifadə edilmir. Yəni, təmiz nikotin yəni, orqanizmə, cəmiyyətə heç bir xeyri olmadığı üçün tibbi məqsədlərlə ümumiyyətlə istifadə olunmur. Nikotinin zərərli maddə olan, zəhərli maddə olan sianidlə müqayisə olunacaq dərəcədə yəni, müqayisə edirlər alimlər. Nəyə görə sianidlə? Çünki 100 mg nikotin insan orqanizminə vena daxili yeridilərsə, insanda ölüm baş verə bilər. 100 mg nikotin təxminən 2 qutu siqaretdə cəmləşir. Bəs belə bir sual meydana gələ bilər ki, nə üçün bir gündə 2 qutu siqaret çəkən bir insan ölüm baş vermir? Çünki adətən tüstü formasında qəbul etdiyi üçün insan həmin tüstünü bir dəfəyə qəbul edə bilmir. Hər bir siqaretdə qəbul edərkən, siqareti çəkəndə təxminən 1,5-2 mg civarında nikotin orqanizmə daxil olur. Və nikotinlə bərabər zərərli maddələr də təbii ki, qəbul olur. İkinci maddə böyük bir problem, deyək, qətran haqqında mən sizə danışmaq istəyərdim. Qətranın tərkibi çox zərərli maddələrlə zəngindir. Məsəl üçün, onlardan asetaldehid, izopren, hidrogen sulfid, fenol, naftol, strunsium və s. kimi maddələrlə zəngindir. İlk olaraq
maddələri bir-bir mən sizə məlumat vermək istəyirəm, açıqlayım. Kadmium, ağır metal. Kadmium metalı ümumiyyətlə ağır metaldır. Metal olduğu üçün də birbaşa tüstü ilə daxil olaraq birbaşa böyrəklərdə toksiki təsir göstərir. Hansı ki, nefrotoksik təsiri var. Kadmium metalı ən çox zərərli, daha təhlükəli hamilə qadınların çəkməsidir. Hamilə qadınlara həddindən artıq ziyan verə bilir. Dölün inkişafdan qalmasına və vaxtın erkən doğuşlar, yəni erkən doğuşlar ola bilər, yarımçıq doğuşlar baş verə bilər. Və sümük boşalmaları, belə deyək, kalsiumun çatışmazlığı kimi sümük boşalmaları və sümük yumşalması kimi, belə deyək, təsirlərə malikdir. Sonra sianit turşusu. Çox güclü bir zəhərdir sianit turşusu. Əsasən ağciyərlərdə yığılır və ağciyərin funksiyalarını pozur, oksigenə, toxumaların oksigenə tələbatını, yəni oksigen mübadiləsində birbaşa təsir göstərir. Toxumaların hipoksiyası, yəni oksigen çatışmazlığına gətirib çıxarır. Sonra quruşun, qətranın tərkibində olan quruşun. Hamının tanıdığı adi metaldır. İllərdir ki, bütün dünya ölkələri quruşunun istifadəsindən, yəni quruşunun orqanizmə daxil olmasının qarşısını almaqda davam edir. Bütün dünya bundan uğraşır. Və quruşun orqanizmə bütövlüklə daxil olur. Tək bir orqana yox, bütün orqanlara eyni zamanda daxil olur. Qan damar xəstəlikləri, həzm sistemi, sinir sistemini tədricən sıradan çıxarmağa başlayır. Sonra benzol. Benzol qan xəstəliklərinin yaranmasına birbaşa səbəbidir. Anemiya kimi xəstəliyin və leykemiya xəstəliyinin başlanğıcını qoya bilir. Mərgümüş, hamının el arasında tanıdığı mışaq, belə deyək, rus dilində mışaqdır, Azərbaycan dilində mərgümüş deyirik. Mərgümüş sadəcə bir zəhərdir, ondan başqa bir artıq bir şey deyil. Əsasən həzm sisteminin orqanlarını, serikli qişalarını, dəri xəstəliklərini əmələ gətirir. Asetaldehid, kanserogen maddədir, neurotoksik təsirlərə malikdir. Maddələr mübadiləsini pozur, hormonal xəstəliklərinin başlanğıcıdır və sinir pozğunluqlarını əmələ gətirir. Bununla yanaşı, hətta qadınlarda, hamilə qadınlarda döldə mutasiyalara səbəb olur. Metan qazı, zəhərli qazdır. Tənəffüsdə narahatlıq yaradır, ürək bulanma, baş gicəllənmə kimi halların əmələ gəlməsinə səbəb olur. Nitrobenzol qazı, zəhərli qaz, ürək damar sisteminə çox pis təsir edir. Narkotik effekt verir. Əvvəlcə sinir oyanıqlığı yaranır. Yəni, uzaq yol gedən gecə vaxtı sürücülər əksərdən siqaretin o effektindən istifadə edir, nitrobenzolun effektidir. Yuxusu gələn sürücülər adətən siqaret çəkir ki, yuxusu qaçsın və o nitrobenzolun birbaşa təsirin nəticəsində sinir sistemində oyanıqlıq verir və yuxunu həqiqətən də qaçırdır və narkotik effekt verir sonradan. Bir müddət keçdikdən sonra isə, əvvəlcə sinir oyanıqlığı verdikdən sonra bir müddət keçir və sinirdə ləngimələr verir. Ləngimələr yuxululuq, ürək bulanma və əzələ səyriməsi kimi davam edə bilir. Sonra fenol, tərkibli, toksiki bir maddədir. Əsasən, serikli qişaları qıcıqlandırır və tənəffüs yollarına mənfi təsir edir. Dəri xəstəliklərinin də başlanma səbəbi kimi yəni qeyd edə bilərik həmin maddəni. Bu maddələrdən əlavə siqaretin tərkibində tüstü vasitəsilə radioaktiv maddələr, həddindən artıq radioaktiv maddələr, polonium, sezium, radium kimi radioaktiv maddələr, hansı ki, radioaktiv şualanmalara səbəb olur. Bəzi siqaret çəkənlər arxain olurlar ki, o siqaretin filtri müəyyən maddələri azaldır.
Amma radioaktiv maddələri demək olar ki, azalda bilmir, tam var gücü ilə orqanizma daxil olur və insanda müəyyən şüa xəstəlikləri də əmələ gələ bilir. Formaldehid zəhərli bir maddədir. Sinir sisteminə çox pis təsir göstərir. Əsasən görmə sinirinə və görmə pozğunluğu tədricən yarada bilir. Karbon dioksid və ya karbon monoksid, dəm qazı kimi tanıdığımız qazlar üçüncü tərkib kimi siqaretin üzərində həmişə qutusunda göstərilir. Bu zəhərli maddə insan orqanizminə daxil olur, ağciyərlərə daxil olur. Ağciyərdə birbaşa oksigenlə daha güclü bir rabitə yaradır hemoqlobinlə. Və hemoqlobinin müəyyən bir hissəsini zəbt edərək oksigenlə birləşməsinin qarşısını alır və oksigen mübadiləsini pozur, maddələr mübadiləsində çox ciddi təsirlər göstərir. Amerika alimlərinin araşdırmalarına görə siqaret çəkən təqribən sutka ərzində bir qutu siqaret çəkən 250 insan üzərində aparılan təcrübələrə əsasən deməli, müəyyən bir sorğu keçirilmiş və bunların üzərində praktiki olaraq yoxlanılmış, qanları da analiz olunmuşdur. Əsasən, səhər siqaret çəkənlər və səhərdən bir müddət keçmiş, biraz gec siqaret çəkənlər arasında çox maraqlı bir tədqiqat aparılmışdır. Məlum olmuşdur ki, səhər siqaretə başlayan insanlarda nisbətən gec başlayan insanlara nisbətən qanında nikotinin və zəhərli maddələrin miqdarı səhərlər başlayanların müqayisə olaraq 7 dəfə artıqdır biraz gec başlayanlara. Baxmayaraq ki, ikisi də gün sutka ərzində eyni siqareti, eyni dozada çəkirlər. Yəni, ona da alimlərin müxtəlif fikirləri səsləndirilib. Yəni, tam olaraq hələ yəni araşdırılmayıb, hər alimin müəyyən bir versiyaları var. Amma nəticələr onu göstərir ki, səhər siqaret çəkən insanlarda başqa biraz nisbətən gec siqaret çəkməyə başlayan insanların arasında, yəni fərq 7 dəfədir. Deyirəm, bu qədər zəngin, belə deyək də, zərərli kimyəvi maddələrlə dolu olan siqareti görəsən insanlar niyə belə yəni davamlı istifadə edirlər, hətta yəni onun bu vərdişi tərqid edə bilmirlər. Necə düşünürsünüz? Yəni bu tərkib haqqında onların o qədər də məlumatı yoxdur, yoxsa necə? Nə ilə bağlamaq olar? Bunu birinci növbədə siqaretin tərkibindəki nikotinin özü narkotik effekt verir. Narkotik davamlılıq, yəni asıllıq yaradır, bəli, asıllıq yaradır. Və insan daim o asıllıqdan qurtula bilmir. Yalnız insanın özündən də asılıdır. Yəni onları maarifləndirmək də lazımdır. Yəni maarifləndirici verilişləri çoxaltmaq lazımdır. Və müəyyən qanunvericiliklərdə də göstərildiyi kimi müəyyən qadağalar qoyulmalı və onlara izah olunmalıdır. Sosial şəbəkələr olsun, televiziya vasitəsilə olsun, onların zərərlərini biraz geniş formada izah etmək lazımdır və onların bəlkə də əksəriyyəti sadəcə bilirlər ki, o siqaretin orqanizmə ziyanı var. Hansı dərəcədə ziyanı var, hansı fəsadları törədir, hansı xəstəlikləri yaradır, onlar haqqında heç bir məlumatı yoxdur əksəriyyətinin. Ona görə də vaxtaşırı olaraq onlara məlumat vermək lazımdır. Geniş məlumat vermək lazımdır, bəli. Və müəyyən əməllərdən də çəkindirməyə haradasa zövq etmək lazımdır. Yəni, necə düşünürsünüz? Bax, bu qadağalar bu vərdişlərin qarşısını ala bilər, yoxsa necə? Yoxsa insanın özünün iradəsindən asılıdır? Təbii ki, siqaret çəkənlərin əksəriyyəti haradasa təxminən 60%-ə yaxın insan siqareti tərk etməyə, yəni sözdə olaraq deyirlər ki, tərk etmək istəyirik. Hamı da yəni istənilən bir siqaret çəkən onu ağzına gətirir və deyir. Nə vaxtsa tərk edəcəyini də deyir, sadəcə iradə ona çatmalıdır.
yəni bəhanələrdən uzaq durmaq lazımdır. Yəni növbəti yəni danışığımızda da göstərəcəm ki, sinir sisteminə hansı xəstəliklər törədir. Əksəriyyəti deyir ki, əsəbləşirəm. Siqaret çəkdikdən sonra, yəni əsəbini siqaretdən çıxarır, belə deyək də, siqaret çəkdikdən sonra mənim əsəbim qalmır, vaxt mı qazanır, yoxsa nədir mi, yoxsa indi xəstəliklər haqqında danışacaq, ancaq mən siz çox gözəl tərkib hissəsinə açıqlama gətirdi, hansı ki, ola bilsin ki, heç bəzilərimizin bu haqda məlumatı yox idi. Bax, bu saydığınız zərərli maddələr ki var, bunlar tədricən insana təsir göstərir yəqin ki, hə? Ona görə də bunun nə qədər ciddi bir məsələ olduğunun insanlar fərqində deyirlər. Bəli, çox gözəl vurğuladınız. Təbii ki, yəni, hər bir siqaret çəkdikcə o sadaladığım maddələrin yüksək dozada insan qəbul etmədiyinə görə o əlamətlərin müəyyən hissəsi siqaret çəkən insanlar haradasa onu hiss etmirlər. Və həmin maddələri tədricən qəbul etdiklərinə görə müəyyən dövrlərdə bundan illər mi keçdikdən sonra, aylar mı keçdikdən sonra müəyyən xəstəliklər əmələ gəlir və o xəstəliklərin əksəriyyətinin heç bəzən də siqaretlə əlaqəli olduğunu özləri də hiss etmirlər. Sadəcə özlərini də aldadırlar, özlərinə və cəmiyyətə, hətta öz ailələrinə də çox ciddi ziyanlar vururlar. Həkim, siqaret çəkən insanlarda bəs hansı xəstəliklər yaranır? İnsanlarda, ümumiyyətlə, siqaret çəkən insanlarda bir çox xəstəliklər yaradır və həmin xəstəliklərə risk faktoru kimi ilk öndə siqaret durur. Bir-bir çalışacağım, sizə məlumat verim. İlk olaraq, kürək və bel ağrıları. Siqaret çəkən insanlarda bel xəstəliklərin müalicəsinə mane olan amillər daha çoxdur. Hətta belində heç bir xəstəliyi olmayan bir insanda belə, siqaret çəkən bir insanda bel ağrıları, axşamlar bel ağrıları müşahidə olunur. Onun da səbəbi odur ki, onurğa disklərinə oksigenin ötürülməsini ləngidir siqaret və həmin onurğa arası disklərdə oksigen çatışmazlığı olduğuna görə insanlarda bel və kürək ağrıları baş verir, müşahidə olunur. Prostat vəzinin xərçəngi. Bütün prostat xərçəngi növlərinin 40%-nə səbəb olan siqaretdir. Süd vəzi xərçəngi. Siqaret çəkən qadınlarda süd vəzi xərçənginin əmələ gəlməsinin 75%-ni təşkil edir siqaret. Uşaqlıq boynunun xərçəngi. Siqaret çəkən qadınlarda uşaqlıq boynunun xərçəngi siqaret çəkməyən qadınlara nisbətən 4 dəfə daha artıq risklidir. Uşaqlarda tənəffüs problemləri. Uşaqlarda tənəffüs problemləri adətən ana və ya ata, valideynlərdən hər ikisi və yaxud da ki, hər hansı bir valideynin, siqaret çəkən valideyni varsa genetik olaraq uşaqlarda digər siqaret çəkməyən valideynlərin uşaqlarına nisbətən 6 dəfə daha çox ağciyər xəstəliklərinə yoluxma və ağciyər xəstəliklərinin inkişafına səbəb yaradır. Şəkərli diabet xəstəliyin əmələ gəlməsində siqaretin böyük rolu var. Çünki siqaret çəkdikcə, zaman keçdikcə orqanizmdə insulinin əmələ gəlməsini ləngidir və bununla da şəkərli diabetin əmələ gəlməsində, formalaşmasında siqaretin də rolunu qeyd etmək lazımdır. Dərmanlara qarşı davamlılıq. Siqaret çəkən insanda hər hansı bir xəstəliyin müalicəsi zamanı müəyyən dərman preparatlarından ki, istifadə edir. Siqaret çəkənlərlə çəkməyənlərin arasında bu davamlılıq nəzərə çarpacaq dərəcədə, yüksək dərəcədədir. Siqaret çəkən insanlara dərmanın təsiri daha azdır. O effekti almaq üçün siqaret çəkənlər nisbətən artıq dozanı qəbul etməlidirlər ki, onların müalicəsində həmin dərmanların effektivliyi
büruzə versin. Qulaq infeksiyası, siqaret çəkən insanların övladlarında otit xəstəliyi, qulaq xəstəlikləri, qulaq infeksiyaları daha çox rast gəlinir. Ürək damar sisteminin xəstəlikləri siqaret çəkənlərlə çəkməyənlərin arasında 4 dəfə artıq fərq var. Yəni 4 dəfə artıq risklidirlər. Boğaz xərçəngi. Boğaz xərçəngi xəstələrin 80% birbaşa siqaretin təsirindən boğazın xərçəngi əmələ gəlir. Sonsuzluq. Sonsuzluq cütlüklərdən sadəcə bir cütlüyün siqaret çəkməsi sonsuzluq riskini 3 dəfə artırır. Qaraciyər xərçəngi. Gündə 25 ədəd, yəni aparılmış müşahidələrə görə, gündə 25 ədəd siqaret çəkənlər siqaret çəkməyənlərdən 30 dəfə çox qaraciyər xərçənginə yoluxurlar. Ağız kanseri, yəni xərçəngi, bədxəstəlişi, belə deyək, sadəcə siqaret çəkənlərdə olur. Qida borusu xərçəngi. Qida borusu xərçəngindən ölən insanların səbəbkarı yalnız siqaretdir. Erkən qocalma, bayaq siqaretin tərkibini izah etdikcə, dəridə, siliklik işalarda necə təsir göstərdiyini demişdim. Bu təsirlərin səbəbindən də dəridə qırışların əmələ gəlməsi, dişlərin tökülməsi, saçların və dırnaqların kövrəkləşməsi birbaşa siqaretin təsiridir. Erkən qocalmalar baş verir. Və əsas məsələyə keçmək istəyirəm. Siqareti çəkərkən ilkin olaraq ağciyərə daxil olur tüstü və təbii ki, ən böyük fəsadını ağciyərlərdə verir. Ağciyərlərin bütün xəstəlikləri infeksiyon daxil olmaqla belə və qeyri-infeksiyon bütün xəstəliklərində birbaşa riskli faktorlardan biri siqaret çəkməkdir. Hətta Rus ədəbiyyatlarında belə bir deyim də var ki, 20 ədəd siqaret çəkən bir insan artıq xroniki bronxit xəstəsidir deyə diaqnoz qoyulur. Və ağciyər xəstəliklərinin tərkibində olan ağciyərin obstruktiv xəstəlikləri, astma daxil bu xəstəliklərin 180% yəni birbaşa siqaretlə siqaretin faktorunu götürmək olmaz və onların həmin xəstəliklərin inkişafında, həmin xəstəliyin ləngiməsində, hətta müalicəsinə belə mane olan bir faktordur. Ağciyər enfizeması 80% yalnız siqaretdən əmələ gəlir. Ağciyər enfizeması və siqaretin bir təsiri də var ki, genetik bir təsiri var. Siqaretin tərkibində olan maddələr insan orqanizmindəki 300-dən artıq genin birbaşa fəaliyyətinə çox mənfi təsir göstərir, hətta onların fəaliyyətini belə pozur. Gen dəyişiklikləri belə verməsi mümkündür. Bu qədər xəstəliyi vurguladı səkin, bəs bu xəstəliyin nəticəsi nə olur? Yəni, ölümlə nəticələnə bilərmi? Bəli, təbii ki, xəstəliklərin əksəriyyətinin ölümün səbəbini siqaretlə bağlaya bilərik. Hətta Ümumdünya Səhiyyə Təşkilatının 2017-ci ilə olan araşdırmasına görə 2017-ci ildə siqaretlə ölənlərin sayı dünya üzrə 7,9 milyon say veriblər və çox yaxın müddətdə təxminən 2030-cu ilə kimi proqnozlar göstərir ki, il ərzində siqaretlə ölənlərin sayı 10 milyonu keçəcəyi, yəni proqnozuna gəliblər, yəni araşdırmalar. Və araşdırmalara görə erkən ölümün səbəbi birbaşa siqaretdir. Təxminən siqaret çəkənlərlə siqaret çəkməyənlərin arasındakı ömür fərqi təxminən 13-14 il kimi müqayisədə, yəni alimlərin
statistik göstəricilərə görə hesablayıblar. Yəni siqaret çəkən insan 13-14 il daha tez ölüm baş verir o insanda. Yəqin ki, bu da ki, tədricən baş verir. Çünki gündəlik istifadə olunan yəqin ki, siqaret bunların ömründən artıq bir neçə saatı belə deyək də, ya dəqiqəni mi alır. Bunun da artıq bir araya gətirəndə bəli, gəlir 13-14 ilə, 14 ilə bərabər olur. Bax, biz istəmədən cəmiyyətdə, ictimai yerlərdə bu tüstünü qəbul edirik. Bəs kənardan qəbul etdiyimiz tüstünün zərərləri varmı bizə? Bəli, təbii ki, passiv, aktiv siqaret çəkənlər haqqında biz danışdıq. İndi bir passiv, passiv siqaret çəkənlər. Hansı ki, passiv siqaret çəkənlər sizin qeyd etdiyiniz kimi siqaret tüstüsünə məcburən qəbul edən insanlardır. Və dövlət tərəfindən son bir neçə ay ərzində də hətta dövlət tərəfindən də ictimai yerlərdə siqaretin çəkilməsinə qadağalar qoyuldu. Müəyyən cərimələr də tətbiq olundu. Və bu mövzunun aktuallığı onu göstərir ki, həqiqətən də passiv siqaret çəkənlərə də bu xəstəliklər əmələ gəlir. Tədricən istər-istəməz insanın özündən asılı olmadan o tüstünü udur və müəyyən xəstəliklərə düçar olur. Bəs elə valideynlər var ki, qapalı yerdə, belə deyək də, ev şəraitində siqaretdən istifadə edirlər. Formalaşmaqda olan uşaq orqanizminə bəs bu tüstü necə təsir göstərir? Formalaşmaqda olan uşağa çox mənfi təsir göstərir. Hansı fəsadlar verir, bax? Mən sizə deyim, əvvəlcə passiv siqaret çəkənlər haqqında Almaniyanın, Almaniya dövlətinin araşdırmalarına görə, yalnız Almaniya üçün xarakterikdir bu. Deməli, Almaniya dövlətinin xərçəng xəstəliyi üzrə araşdırmalar mərkəzinin gəldiyi qənaətə görə hər il Almaniyada 3300 insan ətrafında siqaret çəkən insanların tüstüsündən qeyri-iradi olaraq nəfəs aldığı üçün ona görə müxtəlif xəstəliklərə tutularaq ölürlər. Yəni, tək Almaniyada passiv siqaret çəkənlər 3300 insan həyatını itirir passiv siqaret çəkməklə. Və siz də çox gözəl vurduqladınız ki, yeniyetmələr və uşaqlara. Yeniyetmələr və uşaqlara birinci növbədə evdə siqaret çəkməklə artıq o uşağın ilk növbədə tərbiyəsinə böyük bir mənfi təsir göstərir. İkinci növbədə onların sağlamlığına böyük bir ziyanlar veririk və qeyd etmək lazımdır ki, yetkinlik yaşına çatmış bir insanın orqanizminə təsir etdiyi siqaretin daha çox inkişaf etməkdə olan, yəni yeniyetmələr və uşaqların orqanları tam inkişaf etməmiş bir uşağın və yeniyetmənin orqanizminə daha böyük fəsadlar göstərir, təsir göstərir və onların gələcəkdə sağlam bir fərd kimi yetişməyinə birbaşa mane olur. Və çox pis göstərici oradadır ki, bunu ailə başçısı edir. Öz uşaqlarına qarşı, öz ailəsinə qarşı və bəlkə də bilməyərəkdən edir. Yəni, inanıram ki, bu məlumatları bildikdən sonra ən azından cəmiyyət içində və ailədə uşaqların yanında siqaret çəkməyəcək hər halda. Almaniyada yeniyetmələr arasında siqaretin səbəb olduğu ürək xəstəliklərinə, ürək dayanmasından ölənlərin sayı yeniyetmələr arasında 2140 nəfər yeniyetmələrdən yəni söhbət gedir. Trombdan ölənlərin sayı 770 nəfər və xərçəng, yeniyetmələrdə xərçəng, yəni bu adətən xərçəng xəstəliyi yaşlılara biz həvalə edirdik. İndi artıq cavanlaşıb, yeniyetmələrdə xərçəng. Xərçənglə ölənlərin sayı 260. Tək Almaniyada aparılan araşdırmalara görə. Bu da birbaşa siqaretin təsiri. İstər-istəməz, o siqaretin tərkibində kanserogen maddələrindən boldur. Yəni, bir deyil, həddindən artıq kanserogen maddə var və xərçəng xəstəliyini siqaretin vasitəsilə biz cavanlaşdırırıq və cavan nəsilə, cavan uşaqlara, yeniyetmələrə istərsəniz bunları yayırıq.
Bəs ümumiyyətlə Azərbaycanda necə belə bir statistik məlumat yoxdurmu siqaretdən fəsadını görən insanlar? Bax Almaniyadan nə qədər statistik məlumatdan misal gətirib göstərdiniz. Bax bu da bir təbliğatdır da belə deyək. Azərbaycanda belə deyək, əziyyət çək fəsadını görənlər var. Sadəcə bunu siqaretlə bağlamaq istəmirlər məncə. Bəli. Bəli, təbii heç ki, əlaqələndirmək istəmirlər ki, bunun siqaretlə nə əlaqəsi ola bilər? Hamısı marifləndirmək, ilk növbədə marifləndirmək lazımdır ki, insanların müəyyən məlumatı olsun bu xəstəliklər haqqında və o xəstəliklər haqqında məlumatı olduqdan sonra biraz daha məsuliyyətli, daha belə deyək, özlərinə qarşı və ətraf cəmiyyətə qarşı daha məsuliyyətli olarlar. Bizim qanunlarımızdan bir qanunumuz da var ki, yeni yetmələrə siqaretin satışını qadağan edirlər. Təbii ki, təqdirə layiqdir. Yalnız buna baxmayaraq, küçələrdə müəyyən bir, belə deyək, butka şəraiti mi olsun, səyyari formada mı olsun, yəni, biz onu görürük, sadəcə müəyyən bizim bir mentalitetimiz var ki, hər bir işə, bizə adi olmayan bir işə müdaxilə eləmirik. Əslində, müdaxilə eləmək bizim borcumuzdur. Çünki bizim uşaqlarımızdır, bizim yeni yetimlərimizdir, bizim nəslimizdir, yəni məhv etdikləri. O səyyarı olaraq müəyyən bir satıcılar da bu əməlləri eləyir və məktəblərin yanında dənə ilə siqaret satılmaq məsələsi var. Bəzi mağazinlərdə hətta dənə ilə uşaqlara siqaret satılır. Bu aydın məsələdir ki, dənə ilə alınan yeni yetmələr alır. Yəni, bir paçkanı pulunu vermədən 20 qəpiyə mi olsun, 30 qəpiyə mi olsun, qəpiyə ilə gedir. Dənə-dənə siqaret alın. Üstlərində yəni olan pula, yəni işləri çatan məbləği alırlar. Evdən tutaq ki, orta məktəbdə uşağa su içmək üçün, bulku almaq üçün pul verilir. Həmin o pulu mağazinə girəndə bulku almağa görür siqareti var dənə ilə. Hansı kimdəsə görür və onu götürür, başlayır həmin bulkunun pulunu və yaxud suyun pulunu verir bir dənə siqaretə, onun bir dadına baxır. Bilirsiniz necə, kimdəsə görürə heç deməyək, elə böyüklərində siqaret çəkən ata necə öz evladına desin ki, siqaretin zərərləri var, bundan istifadə eləmə. Yəni, bunu deyə bilərmi? Biz gərək əvvəl özümüzü tərbiyə edək, ondan sonra uşaqlarımızı. Biz özümüzü əvvəlcə tərbiyə etməliyik, tərbiyə mütləq etməliyik ki, uşaq onsuz da uşağı tərbiyə etmək düzdür, lazımdır, amma biz özümüzü nə qədər tərbiyə eləsək, uşaq onsuz da bizə oxşamağa çalışacaq. Yəni, kişi xeylağı bizdə ailənin başçısı siqaret çəkir, uşaq həmişə atasına oxşamağa çalışır və atasına oxşamağa gördüyü bir şey hər gün bir neçə dəfə rast gəldiyi bir şey o olur ki, ata siqaret çəkir. Təbii ki, bu uşaq atasına oxşamağa çalışacaq. Yəni, nə vaxtsa da onun, belə deyək, beynində istər-istəməz o qalacaq yaddaşında, şuur altında o qalır. Müəyyən həddi buluğa çatanda nə vaxtsa o siqaretin dadına baxacaq. İlk növbədə siqaretin uşaqlara yasaqlamaq yox. Ən azından, əgər siqareti tərcih edə bilmirsə, uşaqların gözündən qıraqda bir yerdə ən azından çəkməlidir. Həm tüstü barədə qorumalıdır, həm də tərbiyəvi baxımdan uşaqlara ibrətamiz bir örnək olmalıdır ailə başçısı. Ümumdünya Səhiyyə Təşkilatının apardığı tədqiqatlara görə hər il milyonlarla uşaq yeni yetimə dövrünə çatmadan ölürlər. Yəni, bu artıq evdə çəkilən siqaretlərdən yəqin ki, söhbət gedir və pasiv siqaret çəkməklə həmin uşaqlar yeni yetimə yaşına hətta çatmırlar. Hətta bir ədəbiyyatda da mən baxdım, bu təxminən 8 milyona yaxın uşağın ölümünə səbəb olmuş bir hadisədir. Yəni, ilk növbədə biz uşaqları və yeni yetimələri qorumalıyıq.
baxmayaraq ki, mənim uşağımdır, sizin uşağınızdır və yaxud qonşunun uşağıdır. Yəni ona birbaşa hər bir fərd kimi, hər bir cəmiyyətin bir vətəndaşı kimi hamımız müəyyən bir müdaxilə eləməliyik, onun qarşısını almağa çalışmalıyıq. Çünki bu gün mən qonşunun uşağına müdaxilə eləməsəm, sabah qonşunun uşağı mənim uşağımla dostluq eləyəcək, ən azından. Və bir-birlərinə pis vərdişlərin yayılmasına kömək edəcəklər. Ona görə heç kim özünü, öz yaxasını qırağa çəkməsin. Hamı bərabər bu işlə məşğul olmalıdır. Bu bir nəfərin, bir televiziyanın işi deyil. Sadəcə bizim ümumi bir məsələdir. Və biraz da mentalitetdən qırağa çıxmalıyıq müəyyən məsələlərdə. Və bu işlə ciddi şəkildə hər birimizin gözünü görünən müəyyən əksiklikləri başqasının uşaqlarında olsun, onlara tərbiyəvi metodlarımızı göstərməliyik. Və siqaret çəkənlərə tövsiyəm, xahişim bundan ibarət ola bilər ki, birinci növbədə siqareti tərk etməklə məşğul olsunlar, özlərini bəhanələrlə aldatmağa çalışmasınlar. Çünki sinir sistemində bəziləri sinirlə bağlı məlumat verirlər ki, çox əsəbləşirəm, onsuz mümkün deyil. Bu sadəcə psixoloji bir, belə deyə, asılılıq bir psixoloji və müəyyən bir asılılığı bir həftədən sonra artıq insanda müəyyən maddələr 90%-ə qədər artıq bədəndə təmizlənir və ondan mübarizə aparmaq mümkündür. Siqaret tərk etmək istəyən, tərk edə bilməyən insanların da bəhanəsi qutaran deyil. Sadəcə buna bir son qoymaq təbii ki, lazımdır. İkinci növbədə, ikinci bir xahişim siqaret çəkənlərdən. Onların ibarətdir ki, əgər siqareti tərk edə bilmirlərsə, ən azından ictimai yerlərdə, ictimai nəqliyyatlarda belə ictimai insanların keçdiyi, müəyyən toplaşdığı yerlərdə, hətta öz ailələrində o siqaretin çəkilməsinə biraz diqqət yetirsinlər. Həm cəmiyyəti zəhərləməsinlər, həm öz ailəsinə, öz yaxınlarına ziyan verməsinlər ən azından. Özlərini qoruya bilmirlərsə, ən azından ətrafı qorunmağa çalışsınlar. Bəs yaxşı həkim, tutaq ki, bir nəfər müəyyən bir müddət siqaret çəkib, siz də qeyd etdiniz ki, birinci mənfi təsiri ağciyərə göstərir. Ağciyəri necə təmizləmək olar? Ağciyərdən ilk növbədə bəzi insanlar bəlğəm gətirici istifadə edir ki, bəlğəm gəlsin, bəlğəm çıxsın və bununla ağciyər təmizlənmiş olacaq. Bu, yanlış bir fikirdir. Siqaret tərk etmiş bir insanın ağciyərləri 2 ildən tez təmizlənmir. Çünki orada müəyyən fibroz toxumalar əmələ gəlir. Hətta müəyyən fəsadlar var ki, onlar demək olar ki, təmizlənmir, qalır. Ən azından xəstələnmə riskləri azalır. Siqareti çəkən insan tərk etdikdən sonra 2 ildən sonra ağciyər xəstəliklərinin riski 80%-ə yaxın azalır. Ürək xəstəliklərinin harasısa 3-4 ildən sonra 70-80% yenə də ürək xəstəliklərinin, yoluxmaların, ürək infarktlarının yəni riski azalır başqa insanlara nisbətən. Yəni belə deyək də 2 ilə 3 ilə demək olar ki, tam olmasa da müəyyən bir miqdarda normal cəmiyyətə, yəni orqanizm olaraq, yəni o fəsadlardan uzaqlaşmış bir insan olur. Yəni onu bir həftəyə, 2 həftəyə qeyri-mümkündür onu tam orqanizmdən çıxartmaq. Sadəcə tərk etməyə cəhd eləmək lazımdır və bunu bacarmaq lazımdır. İradəli olmaq lazımdır. Əgər insanın iradəsi varsa, bunu tərk edəcək. Bəzi insanlar var ki, müəyyən bir müddət tərk edir, müəyyən bir müddətdən sonra deyir, dayana bilmədim, kökəldim və yenidən siqaret çəkməyə başlayır. Ümumiyyətlə, bu piylənmənin əlaqəsi varmı? Siqareti atdım, piyləndim. Bəli, bəli. Mən bayaq da qeyd elədim. Siqaretin birbaşa maddələr mübadiləsinə, pozğunluq, hormonal xəstəliklərin başlanğıcı kimi verə bilirik. Hormonal xəstəliklər
çox əmələ gəlir. Və maddələrin mübadiləsi pozulduğu üçün orqanizmə oksigenin çatışmazlığı olduğu üçün istər istəməz maddələrin mübadiləsi, qazlar mübadiləsi pozulur və orqanizmdə yanma prosesi, yəni oksidləşmə prosesi getmir, zəif gedir və istər istəməz yəni o proseslər olur. İlk siqaret tərcidən insanlar olub ki, siqaret tərc ediblər, biraz kökəlmələr bu insanlarda başlayıb və sonra deyiblər ki, yox, siqareti arıqlamaq üçün yenidən siqaret çəkməyə başlayıblar. Bu, əslində, yanlış fikirdir. Sadəcə, siqareti tərc etdikdən sonra insanda maddələr mübadiləsi düzəldiyi üçün həmin qəbul etdiyi maddələr orqanizmdən rahat sorulur və belə deyək, kalori dəyəri normal dəyərləndirilir və vitaminləşmə normal getdiyi üçün orqanizmdə formalaşma gedir. Ona görə də kökəlmə bəzi pasiyentlərdə görsənir. Sadəcə onunla nə etmək lazımdır? Həmin kalorini biraz azaltmaq lazımdır. Yəni, yediyin qidanı nisbətən azaltdın və idmanla onu əvəz eləsən, daha yəni, effektiv olar. Müəyyən bir müddət, bir ay, iki ay cüzi kökəlmə olsa belə, sonra müəyyən müddətdən sonra orqanizm öz tarazılığını tutacaq və kökəlmə prosesi dayanacaq, hətta arıqlamaya meyillilikdə əmələ gələcək. Çox sağ olun, həkim. Təşəkkür edirik. Geniş məlumat verdiniz. Yəni, siqaretin tərkibində olan o zərərli maddələri elə gözəl açıqladınız ki, mən düşünürəm ki, bizi izləyən hər bir izləyicimiz bundan özü üçün bir nəticə çıxaracaq. Çox sağ olun. Bəli, biz hamılıqla çalışmalıyıq ki, həyatın var dövləti olan can sağlığımızı tütünə qurban verməyək. Allahın bizə bəxş etdiyi bu əmanəti göz bəbəyimiz kimi qoruyaq. Qoruyaq ki, bizdən sonra gələn nəslimiz sağlam böyüsün.